Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aktrisa Pərvin Abıyeva yenə də izləyicilərin diqqətini çəkib. Bir az xəbər verir ki, aktrisa sosial media hesabında yeni görüntülərini paylaşıb. O cazibədar rəqs edərkən lentə aldığı videosu ilə hər kəsin marağına səbəb olub. Onun videosu qısa zaman ərzində sosial şəbəkələrdə yayılıb. Həmin videonu təqdim edirik.